Suriyanın Kobani şəhərində bu səhər güclü partlayışlar olub. Partlayışların Amerika Birləşmiş Ştatlarının rəhbərlik etdiyi beynəlxalq koalisiyanın aviazərbələri nəticəsində baş verdiyi ehtimal edilir. Partlayışlar IŞİD qüvvələri ilə Kürd Peşməqə qüvvələri arasında şəhərin mərkəzi uğrunda gedən şiddətli döyüşdən sonra baş verib. Bu döyüşdən sonra IŞİD-in Kobani'nin böyük bir hissəsini ələ keçirdiyi də açıqlandı, amma Peşməqə bu məlumatları təkzib etməyə çalışır. IŞİD ilə Peşməqə arasında döyüşlər 800-dən çox adamın ölümünə, Kobani'dən 200 mindən çox insanın isə Türkiyə ərazisinə keçməsinə səbəb olub. İndi Amerika Birləşmiş Ştatları okeanın o tayından Türkiyəyə təzyiq göstərir ki, oradakı kürdlərə kömək olur. Vaşinqtondan Rita Ömərovanın reportajı. Birləşmiş Ştatların vitse prezidenti Joe Biden'in noyabr ayında Türkiyəyə səfər edəcəyi açıqlandı. Bu barədə Ağ Evdə məlumat verilib. Görüşdə IŞİD məsələsi və Türkiyənin terror qruplaşması ilə mübarizəyə dair koalisiyaya qoşulmasının müzakirə olunacağı gözlənilir. Məlum olduğu kimi son dövrlərdə Birləşmiş Ştatlar və Türkiyə arasında IŞİD-lə mübarizədə fərqli yanaşmaların olduğu deyilir. Rəsmi Vaşinqtonun Türkiyəni IŞİD-lə mübarizəyə dair koalisiyaya cəlb etmək cəhdləri isə hələ ki baş tutmur. Türkiyə tərəfi bəyan edir ki, Suriyanın Kobani şəhərinin IŞİD yaraqları tərəfindən ələ keçirilməsini istəmir, lakin rəsmi Ankara şəhərin müdafiəsi üçün ora öz ordusunu göndərmək niyyətində də deyil. Türkiyə prezidenti Recep Tayyip Erdoğan Peşmərgə qüvvələrini Kobani'yə səfərbər edəcəyini dair açıqlama versə də, bunu hələ də yerinə yetirməməsinə rəsmi Vaşinqton münasibət bildirdi. Dövlət Departamentinin sözçüsü Cem Psaki Gülməli mətbuat konferansında bildirdi ki, Birləşmiş Ştatlar Türkiyənin İraq-Kürd Peşməqə qüvvələrinin Kobani'yə daxil olmasını asanlaşdırmağa dair cəhdlərini alqışlayır. Biz Türkiyə və Kürd regional hökuməti ilə IŞİD-i məhv etmək üçün Kobani'dəki qüvvələrə dəstəyi üçün yaxından işləməyə davam edirik. Peşməqə qüvvələrinin Kobani'yə səfərbər olunmasını dəstəkləyirik. Türkiyə Kobani'yə kömək üçün Suriyə ərazisindən Peşməqə qüvvələrinin keçməsini asanlaşdırmağa kömək edəcəklərini açıq şəkildə deyirlər. Onlar açıq şəkildə bizim oradakı hərbi səylərimizi müdafiə etdiklərini də bildirirlər. Biz əlbəttə ki, bu istiqamətdə danışıqlarımızı yenə də davam etdirəcəyik. İncirlik hərbi bazası məsələsində Birləşmiş Ştatlar və Türkiyə arasında olan fərqliliyə gəldikdə isə Psaki dedi ki, rəsmi Ankara onların əhəmiyyətli tərəfdaşı olmaqda davam edir. Əlbəttə biz bilirik ki, bu bazadan istifadə olduqca vacibdir. Biz Türkiyə ilə danışıqlarımızı davam etdirəcəyik. Statın sonu. Birləşmiş Ştatların Müdafiə Naziri Chuck Hagel də İncirlik hərbi bazasının koalisiya qüvvələrinin IŞİD-lə mübarizəsi üçün açar hesab etdiyini bildirmişdi. Lakin Türkiyə hələ də bazadan istifadəni planlaşdırmır.